Beyləqanda avtobus kanala aşıb 20 nəfər xəsarət alıb. Hadisə rayonun Şəfəq qəsəbəsi ərazisində qeydə alınıb. Zəngilanda tikinti işlərində çalışan fəhlələri daşıyan avtobus sürücünün idarə etməni itirməsi nəticəsində yoldan çıxaraq su kanalına aşıb. Yaralılar Beyləqan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Ümumilikdə 20 nəfər hazırda xəstəxanamıza müraciət etmişdir. Onlardan 18-i kişi, ikisi qadındır. Xəstələrdən ikisini müayinələrdən sonra, ambulator müayinədən sonra evə yazmışıq, göndərmişik. Bir xəstəmizdə bu sümüyü başının sınırı diagnozu ilə 20 tədqiqat travmatologiya institutuna göndərməsi barədə qərar qəbul etdik və 113 xidmətinin gücündən istifadə edərək Bakı şəhərinə evakuasiyasını təşkil etdik. Qalan xəstələrin müxtəlif müayinələrdən keçirilməsini təmin etdik.